Salam değerli izleyicilerimiz, aziz kanalımızın abunəçiləri, növbəti bir proyektlə sizin qarşınızdayıq. Bugün 100 kvadrat ümumi sahəyə malik, qanuni 2 otaqlı, tam təmirli və təmirdən sonra az müddət yaşayış olmuş bir mənzili sizlərə təqdim edəcəyik. Təqdimatdan öncə kanalımıza abunə olub videomuzu da bəyənməyi unutmayın. Mənzilimiz yeni tikili bir binada, qazlı və kupçalı bir binada 6-cı mərtəbədə yerləşir. Giriş dəhliz hissədən mənzili sizlərə təqdim etməyə başladıq. Belə bir koridor dəhliz sistemimiz var. Geniş iki otaqlı mənzil axtaranların nəzərinə olsun bu mənzil. Çünki 100 kvadrat ümumi sahə və qanuni iki otaqlı tam təmirli bir mənzil. Burada mənzilimizin sanitar qovşağı yerləşir. İkisi bir yerdədir. Kifayət qədər geniş ölçüyə malikdir və aksesuarları tam olaraq yerləşdirilmişdir. 16 mərtəbəli yeni tikili qazlı və kupçalı binadır. 6-cı mərtəbədə yerləşir. Ev sahibi 3-4 ay yaşayıb evdə. İndi köçüb rayonda yaşayır. Tam təmir edib, özü üçün təmir edib. Yəni satmaq üçün deyil. Döşəmə parketdir, divarlarımız bahalı boydur. Burada mənzilimizin yataq otağı yerləşir. Əzizləyicilərimiz, görün necə bir geniş yataq otağımız var. Qaz su işıq təminatı fasiləsizdir. İstilik sistemimiz fərdi olaraq kombidir. Yataq otağından və mətbəxtdən eyvana çıxış var. Və bütün otaqlarımızda döşəmə palıd parketdən ibarətdir. Yataq otağını da sizlərə təqdim elədik, əzizləyicilərimiz. Keçək növbəti otağımıza. Bura bizim mətbəx otağımızdır. Kifayət qədər geniş ölçüyə malik bir mətbəximiz var. Tam təmirli, hazır bir mənzil. Yəni, yumuşaq mebel dəstinizi götürüb, gəlib, girib, rahatlıqla yaşaya biləcəyiniz bir mənzildir. Mərtəbəsi də çox gözəldir, aşağı mərtəbədir. Binamızda yeraltı qaraj da var, həyət də var, düz yol qırağı binadadır. Yeni Yasamalda, Əsəd Əhmədov küçəsində, düz yolun kənarında yeni tikili 16 mərtəbəli binanın 6-cı mərtəbəsi. Mətbəx mebelimiz tam quraşdırılıb, aspiratorumuza qədər yerləşdirilmişdir, hazır vəziyyətdədir. Yəni, ev sahibi özü üçün hər şeyi rahatlığı ilə düşünmüşdür. Bu şəkildədir, əziz izləyicilərimiz. Xahiş olunur, təqdimat zamanı kanalımıza abunə olmağı da unutmayasınız. Çünki bu bizim üçün çox vacib bir məsələdir. Burada mənzilimizin zalı yerləşir. Belə bir qonaq otağımız var. Dairəvi formada 2 kombi bateriyası yerləşdirilmiş şəkildədir. Orada TV stand üçün çıxarılmış yer var. Ya, bu şəkildə belə bir qonaq otağımız var. Mənzilimiz haqqında ümumi məlumatı qeyd edəcəm və qiymət də sizlərə deyəcəm əzizləyicilərimiz. Yeni Yasamalda 77 nömrəli marşrutun son dayanacağında yerləşir. Əsəd Əhmədov küçəsində yol kənarı 16 mərtəbəli binanın 6-cı mərtəbəsində. 100 kvadrat qanuni 2 otaqlı mənzil 129 min manata satılır. Daha ətraflı məlumat üçün qeyd etdiyimiz əlaqə nömrəsi ilə əlaqə saxlayın.